çok acili bir xatirədir və mən bu xatirəni ömrümün axırına qədər unutmayacağam. Hələ institutu təzə qurtarmışdım. Məni deməli institutu qırmızı diplomla qurtardığıma görə akademik böyükçi Ağayev tələbələr içərisindən seçərək məni klinik koordinator kimi o vaxt yaradılan Elmi Tədqiqat Gastroenterologiya İnstitutunda götürmüşdülər, klinik koordinator kimi fəaliyyət göstərirdim. Günüzlər işdən qayıtdıqdan sonra o zaman biraz hadisələr təzə milli oyanış hərəkatı başlanmışdı. Hər tərəfdə belə kütləvi aksiyalar keçirilirdi. Biz işdən qayıdıb evdə olduğumuz zaman gecə saat 12 radələri idi. Şəhərdə atışma səsləri eşitməyə başladıq və mən həyata çıxanda gördüm ki, o vaxt mən İnstitutun yaxınlığında kvartirant qalırdım. Gördüm ki, deməli, göydə artıq sayrışan güllələr, ona trasiruşi güllələr deyirlər. Belə güllələr sayrışır havada və qırğın olacağını bilərəkdən birbaşa ayağımla o vaxtı, deməli, 5 nömrəli xəstəxanaya yollandım. Xəstəxanaya çatdım ki, artıq yaralılar daxil olubdu və deməli, həmin gecəni və ertəsi 3 gün ərzində biz 25 yaralıya xidmət elədik. Yaralılar müxtəlif deməli, ölçülü güllə yaralanmaları idi. Əsasən, qarın boşluğunu dəlib keçən, ağciyərləri zədələyən, eyni zamanda kiçik çanaq orqanlarını və ətraflarını zədələyən yaralanmalar idi. Mən yaxşı xatırlayıram, o vaxtı mən Profesor Əliyevə kömək eləyirdim. Hələ təzə qurtarmışdım, özüm sərbəst cərrah deyildim. Həmin gecə deməli Profesor Hadiyev, Akademik Böyükşi Ağayev, Profesor Əliyev, Qurbanov, bunlar hamısı deməli gecə ikən xəstəxanaya gəlmişdilər. Mən bir xəstəni xatırlayıram, o xəstə Qayıbov Ələsgər 22 yaşı var idi. O vaxtı İnşaat Mühəndisliyi İnstitutunun tələbəsi idi 22 yaşında. Özü də Gürcüstan Respublikasından, orada Qaraçöp mahalı deyirik, həmin mahaldan idi. Onun qarın boşluğuna girən güllə bağırsaqları zədələdikdən sonra arxa divarda kiçik çanağa sirayət eləmişdi və kiçik çanaqda sümüyün içərisində qalmışdı. Biz əməliyyat vaxtı bağırsaqları rezeksiya eləyib işlədikdən sonra qanaxmanı, kiçik çanaqdan olan qanaxmanı saxlaya bilmirdik. Nə qədər vasitələrdən istifadə elədiksə də bu xəstəni xilas eləyə bilmədik. Yəni, o xəstə qan itirmədən bizim nə qədər çaba göstərməyimizdən asılı olmayaraq xəstəni itirdik. Deməli, biz əməliyyatdan çıxandan sonra onun bacısı bizim yaxamızdan yapışaraq niyə bizim qardaşımızı xilas eləyə bilmədiyiniz deyə hönkür-hönkür özü və bizi də ağlatmağa başladı. İndi mən hər dəfə 20 yanvar şəhidlərinin xiyabanını ziyarətə gedəndə hər dəfə Qayıbov Ələsgəri mütləq ziyarət eləyirəm və onunla bir təskinlik tapıram. Bilirsiniz, bu çox acılı günlər idi və bu acılı günlərin olmasına rəğmən bizim eyni zamanda hesab eləyirəm ki, bizim millətimizin, milli oyanışımızın bir qürur mənbəyidir və biz ilk şəhidliyimizə onda, iş şəhadətə onda yönəldik və onda nail olduq. Ancaq təsəvvür edirsiniz, bundan sonraki bu neçə 33 il müddətində biz elə bil ki, ilkin şəhidlərimizi biz orada dəfn elədikdən sonra indi Azərbaycan Respublikasının elə bir kəndi, elə bir şəhəri yoxdur ki, orada bizim şəhadətə uğrayanlarımız, yəni şəhidlər xiyabanımız olmasın. Bu da bizim millətimizin azadlığı uğrunda apardığı mücadilədən keçir. Yəni, hər bir millət azad olmaq istəyirsə, onun qurban verməyi lazım gəlir və biz də vaxtında belə acı qurbanlar verdik. Allah şəhidlərimizə rəhmət eləsin, onların ruhu qarşısında baş əyirəm, onları ömrümüzün sonuna qədər xatırlayacaq və hər bir insan da onlara baxıb özünə düzgün, doğru milli yol seçməlidir ki, hər bir millətin milli azadlığı oradan keçir. Əlbəttə ki, o hadisə birdən qəfləti baş verdiyinə görə biz o hadisəyə hazır deyildik. Hətta bizim əməliyyatxanamız belə birdən-birə məsələn, bir neçə xəstəni, yaralını qəbul eləməyə hazır deyildi. Ona görə də evdən
kimin nə ixtiyarı çatırdısa, hansı vasitə ilə gələ bilirdisə, onlar hamımız xəstəxanaya qaçıb və orada yaralılara və insanlara xidmət etməyə başladıq. Mən bir şeyi qeyd edeyim ki, biz o 25 yaralının içərisində onlardan 5 nəfər də o vaxtı Sovet hökumətinin qoşunları dediyimiz, hansı ki bizi silahlı qüvvələrlə bizim üstümüzə hücum eləmişdilər, 5 nəfər də onların tərkibindən idi. Onlar da xəsarət almışdılar, tankdan düşəndə, nəyə olanda yüngül xəsarətləri var idi və biz o 5 nəfərə də yardım göstərdik və onları sonra qoşun başçıları gəlib silahlı qüvvələrlə xəstəxanadan çıxarıb apardılar. Bilirsiniz, o vaxtı bizdə Milli Oyanış Hərəkatı başlamışdı. Hər bir ziyalı hiss eləyirdi ki, artıq bu respublikaların Sovet hökumətindən ayrılacağı və ya müstəqil dövlət quracağı zamanı gəlib çatmışdır. Ancaq bunun belə sürətlə ola biləcəyini heç kim düşünmürdü. Və biz eyni zamanda düşünmürdük ki, bizim yaşadığımız, İçərisində işlədiyimiz, fəaliyyət göstərdiyimiz Sovet hökumətinin qoşunları birdən-birə bizə, yəni silahsız sivil insanlara atəş açacaqdır. Onların belə hərəkətindən sonra bu proses bir daha sürətləndi. Yəni bütün insanlarda artıq Sovet hökumətinin qoşunlarına və onların hərəkətinə qarşı bir etibarsızlıq, inamsızlıq əmələ gəldi və insanlar daha çox azad olunma istiqamətində yönləndilər. Yox, əksinə, məsələn, onlar, mən qeyd elədim çıxışımda ki, bunların 5 nəfər, 25 nəfərdən 5-i hərbiçilərdən ibarət idi. Onların kimliyi indi hazırda mənim yadımda qalmayıbdır. Ancaq o 5 nəfərə biz ilkin tibbi yardım göstərdikdən sonra qoşun hissələrindən silahlı şəkildə daxil olub, o 5 nəfəri müalicə elədiyimiz adamları götürüb apardılar. Yəni, onları bizim klinikada saxlamadılar. Ancaq biz onlara ilkin yardım göstərdik. Çox ehtimal ki, çünki onlar özləri də, məsələn, müraciət eləmişdilər və ora vaxtı ilə Azərbaycanda tanınmış xəstəxanalardan biri idi. Şəhərin mərkəzində yerləşirdi, 5 nömrəli xəstəxana və geniş profilli idi. Ona görə də birinci daha çox yaralılar, o ətrafda olan yaralılar ora gətirilmişdi. Və o dediyim kimi 5 nəfər hərbiçi yaralılar da bizim klinikaya müraciət eləmişdi.